mən bir yerdə də demişəm, artıq bu bir şuara çevrilir. Var, bir evin oğlu olaraq 76-cı ildə dünyaya gəlir. Artıq o evin oğlu yox, evin oğlu oldu. Bu bir şuara. Bak, kimi gedir? Və əgər Fuadın fəaliyyəti zəif olsaydı, əgər fəaliyyəti izləyən adamlar az olsaydı, mən bu sözü deməzdim. Fuad, tri Azərbaycan deyilir. Bilmirəm, siz necə qəlb edirsiniz? Fuad Azərbaycandır. Fuad Azərbaycanın haqq səsini deyir. Fuad Moskvada yeni bir təşkilat, yeni bir qurum yaratmaq fikrində deyil ki, sadəcə olaraq Azərrus qalır yerində. Oradakı erməni saya rəhbərliyi dəyişmək. O da alternativ yolla, qurultayla. Kim birincilik qazanacaqsa, o da olacaq. Və dəfələrlə deyil ki, Fuad Bey, bəs sən özün, Fuad deyil, mənim özümün ora namizət verməməyim, bir bariz nümunəsi odur ki, mən Rusiya vətəndaşı deyiləm. Vətəndaş olmuyor, bu necəm? Yəni, mənim də elə bir vəzifədə gözüm yoxdur. Əlbəttə, bunu heç kəs istəməzdir. İndi bayaq siz deyirsiniz, valideynləri bilir. Cümləsizlərdə də mənə deyəndə ki, Fuad tutulmamışlar əvvəl sizlə nə danışıb, neyli deyil. İnanırsınız, deyirdim, Fuad, mənə heç nə lazım deyil, bir dənə səs göndər, salamlama, yazma. Ki, bilin ki, sivət nəşəz, mama salam, səs göndər. O heç nə demirdi, heç nə danışmırdı. Heç nə, amma təhlükəsizliyə gələndə, bax, bayaq siz də burada deyirdiniz. Nədən bilək ki, Orxan Cəmalı gördünüz, Allah rəhmət eləsə onun atasına da, onun böyük məsələsi olur hər ikisi Fuadın. Gördünüz, o necə elədə, bu saçı məni yandıran, məni ağırdan düşüncələr, gecə gündüz qarşı qıflarımın sərsəmdən ayağa dururam ki, Orxan Cəmalı gününə düşsə, nə eləyəcək? Deyir, oğlu həmrəziyə çarə yoxdur. Onun təhlükəsiz deyil. Qaldı ki, Fuadın orada deportu mu var? Hər hansı vaxtda işləsə, Fuadın deportu ola, təsirim ola, düzdür. Amma Fuadın orada heç bir haqqı, sənət, subut əlində olmaya, gəlsin bura, bu erməniyə rəvaz vermək deyilmi, erməniyə təslim olmaq deyilmi? Fuad da istəyir ki, mən bu Konstitusiya Məhkəməsi verim, məhkəmə nə qərar çıxardar olur. Əgər Rus Məhkəməsi ona çıxarsa ki, burada stop, Fuad geri qaydan deyil ki, vətəni var, Azərbaycanı var, qaydacaq bura. Qaldı ki, belə sistemsiz danışıram, həyəcanlıyam. Ona kimlər sifariş edib, neyib, nə cür edib, birinci növbədə Fuadın bura gəlməyinə ervənlər sevinəcək. Qaldı, mən yenə deyirəm, mən onun elə bir bioloji anası yox, təsəvvür edəyim, mən özümü evdə hiss edirəm, mən burada hər birinizəm. Bayaqlar deyir ki, 1 milyon, 10 milyon əhalisi olan bir ölkədə 1 milyon səs toplamaq nədir? Bəyəm, müşkül işdir. Əlbəttə olar, sadəcə olaraq bizim ən böyük bəlamız nədir? Hər yerdə də uduzuruq. Birinci bəlamız odur ki, nə vaxt uduzuruq yerimiz kadr sərfi olanda? Səhv oturmuşuq yerimizdə. İndi bu günləri, məndən soruşurlar ki, məhdədə sənə hər hansı bir ad verir, dedim, yox, mən indi bildim ki, mənim adım elə mənim oğlumdur. Mən indi bildim ki, mənim adım... Mənə dedəm o fəxri əməkdar məllimi, baş məllim nədir? Mənim 30 il, 25 il bundan qabaq, dərs yerim şagirdə, internetdə bu saat mənə yazışırlar. Və mən xəstəxanada əməliyyat olanda deyirlər, Bülur müəllimə kimdir? Bu qədər izdiham gəlmir, deyirlər, sizin əməliyyatı bayırdı, hamı gözləyir şagirdlərim, 30 illik müəllimi, hansı şagird izləyir, hansı şagird yoxluyur? Yəni, mənim günlər, fəxrim, adım, nişanım bir də bir şey deyirlər, mən onu özümüzə, təvzükarlıqdan uzaq olsun. Deyir, evladın yaxasının asılan orda medal birinci valideynə verilməlidir. Əksiz dediniz ki, tərbiyə filan. Yəni, o mənim borcum edir. Millərdə mən Fuad tərbiyyələmişə, Fuad təhdir, mənim müşahidəmə, hansını tərbəsəniz, onlar bu ruhda tərbiyyə olur. Vətən, millət, dövlət, bayraq, bax bu cür. Dəfələrlə mən də yoldaşımla deyir ki, Fuad, evdən ötürə bilər ki, gözdən olar. Deyir ki, mama, o məsələ artıq ölüb. Pis məsələ olur. O ölüb, görülmə deməkdir o. Dedim, niyə? Bəhtiyar vasitələrini götürdük, o mən onda sustum. Qohum əqrəbəm də deyir, deyirin, yaxşı, bax, qardaş, sənə də oğlun yanmaq. Bəs kim eləsin? Hamı şəhərə götürək, bax, orada Azərbaycanda, Moskvadan kənarda olan Azərbaycanları düşünür bu addım attı ki, onların haqları, hüquqları tapdalanır.